Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcovun növbəti səyyar qəbul görüşü keçirilib. Qəbul bu dəfə şəhərin 9-cu mikrorayon ərazisində təşkil olunub. Görüşdə İcra Hakimiyyətinin məsul əməkdaşları ilə yanaşı, şəhərin müxtəlif xidmət sahələrinin rəhbərləri, kommunal təsərrüfat, məşğulluq, təhsil, səhiyyə, sosial müdafiə və digər aidiyyatı qurumların nümayəndələri iştirak ediblər. Zakir Fərəcov sakinlərin müraciətlərini fərdi qaydada dinləyib, onların qaldırdıqları məsələlərin həlli istiqamətində müvafiq tapşırıqlar verib. Müraciətlərin bir qismi yerindəcə həllini tapıb, daha geniş araşdırma tələb edən məsələlərin isə qanunvericiliyə uyğun şəkildə operativ araşdırılması və nəticəsi barədə vətəndaşlara məlumat verilməsi tapşırılıb. Şəhər rəhbəri qeyd edib ki, sakinlərlə birbaşa ünsiyyətin qurulması, onların təklif və problemlərinin yerində öyrənilməsi, Sumqayıtın inkişafına və şəhər həyatının daha da yaxşılaşdırılmasına xidmət edir. Vurğulanıb ki, Sumqayıt şəhər İcra Hakimiyyəti tərəfindən mütəmadi keçirilən səyyar qəbul görüşlər vətəndaş məmnunluğunun artırılmasına, dövlət-sakin münasibətlərində şəffaflığın və etimadın möhkəmləndirilməsinə yönəlib. Elvin Qudrətov, Şəmstan Fikrətli, Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.